Əziz dostlar, bugün bu hüzünlü gündə hamınızı salamlayıram. Qax rayonu Lələpaşə kəndindəyəm və qəhrəman şəhidimiz mayor Agil Omarovun məzarını ziyarət etməyə gəlmişik. Bir neçə gün idi ki, bütün Azərbaycan xalqını, hamımızı ürəyi dağa bölmüşdü. Çünki mənfur düşmənlərimiz bizim qəhrəman mayorumuzu snayper gülləsi ilə hədəfə aldılar və Qax rayonu şəhidini, növbəti şəhidini verdi. Mən xaricdə səfərdə olmağıma baxmayaraq özümə bir borc bildim ki, mütləq geri dönməliyəm Qax rayonundan Lələpaşə kəndinə gəlməliyəm və qəhrəman şəhidimizin məzarını ziyarət etməliyəm. Açığı desəm, ilk dəfəyəm Lələpaşə kəndində və buradakı qəhrəman oğullarımızın məzarlarını görüncə həm bir fəxarət hissi keçirdim ki, Lələpaşə kəndi həm də qəhrəmanlar kəndidir, qəhrəmanlar yurdudur. Ümumiyyətlə, qaxımız Azərbaycanın ərazi bütövlüyü, təhlükəsizliyi, toxunulmazlığı uğrunda yüzlərlə şəhid verən bir rayondur və bir neçə gün bundan əvvəl, may ayının 30-unda cəbhənin Ağdam istiqamətində şəhid olan qəhrəman mayorumuz, bizim canımız, ürəyimiz, qaxımızın iki doğulu mayor Agil Omarov torpağa tapşırıldı. Yəni, hamımızın ürəyi dağa dönüb, bu hadisə bizi həm sarsıtdı, həm də bir daha qürur hissi keçirdik ki, vətənimizin qəhrəman oğulları var və bu oğullar şəhidlik zirvəsinə yüksəldikcə bizim vətənimiz var olacaq, bizim xalqımız, bizim dövlətimiz var olacaq. Mən inanıram ki, Azərbaycan ordusu, Azərbaycan əsgəri yaxın günlərdə bizim şəhid mayorumuzun qisasını layiqincə alacaq və düşmən, mənfur düşmənlərimiz 5 qat, 10 qat cavabını alacaqlar. Allah bizə o günü qismət eləsin, biz də şəhidlərimizin qisasını almağı bizə qismət eləsin. Çox danışmaq istəmirəm, hamımızın üçün ağırlı, acılı gündür. Allah şəhidimizə rəhmət eləsin, onların ailə üzvlərinə, yaxınlarına səbir deyirəm, Azərbaycan xalqına, bütün millətimizə səbir deyirəm, qaxıllara, Lələpaşə kəndinin cəmaatına səbir deyirəm. Allah rəhmət eləsin. Öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ana, mən şəhid oldum, yerim gözəldi. Əki ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum.